Çin'de, İndiyədək koronavirusa yoluxmuş şəxslərin demək olar ki 70% sağalaraq xəstəxanadan evə buraxılıb. Report RIA Novosti'yə istinadən xəbər verir ki, bu barədə Çinin səhiyyə məsələləri üzrə Dövlət Komitəsi məlumat verib. Son göstəricilərə görə materikə aid Çində koronavirusa yoluxma faktlarının sayı 80651-dir. Qeyd edilir ki, bunlardan 55404 nəfəri sağalaraq evə buraxılıb. Hazırki durumda 22177 nəfər hələ də xəstəxanada qalır. Onlardan 5498 nəfərinin vəziyyəti ağırdır. Qeyd edək ki, koronavirusun yayılmağa başladığı Hubei vilayəti istisna olmaqla Çində indiyədək 12985 yoluxma fakt qeydə alınıb. Onlardan 111-i ölüb. Ölüm faizi 0,85% təşkil edir. Hubei vilayətində isə ölüm 4,37%-dir. Xatırladaq ki, koronavirus infeksiyası ötən ilin dekabrında Çinin Wuhan şəhərində yayılmağa başlayıb. Hazırda epidemiya 97 ölkədə qeydə alınıb. Dünyada koronavirus infeksiyasına indiyədək yoluxanların sayı 102262-yə çatıb. Bunların 57660 nəfəri sağalıb. 3497 nəfəri isə ölüb. Ümumdünya Səhiyyə Təşkilatı fevralın 11-də infeksiyanın adını koronavirus 19 qoyub.